Xoş gördük, əziz izləyicilər. 22 iyun tarixi üçün ən xoş və pozitiv ulduz falı proqnozunu diqqətinizə çatdırırıq. Qoç 22 iyun qoçlar üçün olduqca enerjili və məhsuldar bir gün vəd edir. Daxilinizdəki sönməz alov bugün ətrafınızdakiları da isidəcək və sizə böyük motivasiya verəcək. Səhər saatlarından etibarən özünüzü çox gümrah hiss edəcəksiniz. İş yerində və ya şəxsi layihələrinizdə uzun müddətdir gözlədiyiniz o irəliləyiş məhz bugün baş verə bilər. Cəsarətli qərarlar almaqdan çəkinməyin, çünki ulduzlar sizin tərəfinizdədir. Günün ikinci yarısında sevdiklərinizlə vaxt keçirmək, onlara diqqət ayırmaq əhvalınızı daha da yüksəldəcək. Şəxsi münasibətlərdə kiçik və xoş sürprizlər gözlənilir. Ümumilikdə pozitiv enerjinizi düzgün yönləndirsəniz, günün sonunu böyük məmnunluq hissi və qələbə sevinci ilə başa vuracaqsınız. Özünüzə inanın və inamla irəli gedin. Buğa Əziz buğalar, 22 iyun sizin üçün harmoniya və daxili rahatlıq günüdür. Bugün qərarlarınızı tələsmədən hər zamanki kimi sakitcə ölçüb biçərək vermək sizə ən böyük xeyri gətirəcək. İş həyatınızda sabitlik hökm sürür, rəhbərliklə və ya həmkarlarınızla olan diyaloqlarınız uğurla nəticələnəcək. Xüsusilə yaradıcılıq və estetika tələb edən sahələrdə işləyən buğalar üçün ilham dolu bir gündür. Maddi gəlirlərinizin artması və ya yeni bir qazanc qapısının açılması ehtimalı yüksəkdir. Günorta saatlarında köhnə bir dostunuzdan alacağınız xəbər üzünüzdə isti bir təbəssüm yaradacaq. Ailə daxilində sülh və sevgi enerjisi hakimdir. Axşamı ev şəraitində dincələrək və daxili hüzurunuzu qoruyaraq keçirmək ruhunuza çox faydalı olacaq. Əkizlər Dinamik və enerjili əkizlər, 22 iyunda sosial həyatınız olduqca aktiv və rəngarəng olacaq. Telefonunuz demək olar ki, susmayacaq, yeni görüşlər və maraqlı təkliflər bir-birini əvəz edəcək. Sizin güclü kommunikasiya bacarığınız bugün ən bağlı qapıları belə açmağa kömək edəcək. Əgər həll olunmamış rəsmi işləriniz və ya vacib görüşləriniz varsa, bugün ən ideal vaxtdır. Fikirlərinizi aydın və inamla ifadə edin. Şəxsi həyatınızda tərəf müqabilinizlə səmimi bir söhbət aranızdakı bağları daha da gücləndirəcək. Subay əkizlər üçün isə günün ikinci yarısında yeni və həyəcan verici bir tanışlıq ehtimalı var. Axşam saatlarını musiqi dinləyərək və ya sevdiyiniz kitaba vaxt ayıraraq keçirmək beyninizi dincəldəcək. Xərçəng Sevgi dolu və həssas xərçənglər, 22 iyun tam mənasıyla sizin duyğusal dərinliyinizin və intuisiyanızın gücləndiyi bir gündür. Bugün iç səsinizə qulaq asmaqdan qətiyyən çəkinməyin, o sizə ən doğru yolu göstərəcək. Ailənizə və sevdiyiniz insanlara ayırdığınız zaman sizə böyük mənəvi güc verəcək. İş yerində həssas yanaşmanız və empatiyanız həmkarlarınız tərəfindən çox yüksək qiymətləndiriləcək. Maddi baxımdan gözlənilməz, lakin kiçik bir sevindirici inkişaf yaşaya bilərsiniz. Günün ikinci yarısında evinizin interyerində kiçik dəyişikliklər etmək, rahatlıq yaradan detallarla məşğul olmaq əhvalınızı xeyli yüksəldəcək. Axşamı isə sevdiklərinizlə bir araya gələrək keçirmək sizin üçün günün ən gözəl hədiyyəsi və istirahəti olacaq. Şir Parlaq və xarizmatik şirlər, 22 iyun sizin diqqət mərkəzində olacağınız, səhnənin əsas qəhrəmanına çevriləcəyiniz mükəmməl bir gündür. Liderlik xüsusiyyətləriniz bugün xüsusilə özünü büruzə verəcək. İş yerində idarə etməni ələ almaq, tamamilə yeni və cəsarətli ideyalar irəli sürmək üçün çox əlverişli zamandır. Şəxsi həyatınızda isə güclü romantika rüzgarları əsir. Əgər bir münasibətiniz varsa, tərəf müqabilinizə edəcəyiniz sürpriz onu hədsiz xoşbəxt edəcək. Subay şirlər isə bugün qatılacaqları bir məclisdə bütün baxışları öz üzərlərinə çəkəcəklər. Enerjiniz olduqca yüksəkdir, gülümsəməyi və ətrafınıza işıq saçmağı unutmayın. Gününüz sevinç, uğur və bitməyən parıltı ilə dolu keçəcək. Qız Məsuliyyətli və detallara həssas yanaşan qızlar, 22 iyunda sizin güclü analitik zəkanız bütün işlərinizin ən yaxşı şəkildə həll olunmasını təmin edəcək. Günə planlı və proqramlı başlamaq sizi gün boyu stressdən uzaq tutacaq. İş mühitində sizin nizam-intizamınız başqalarına da örnək olacaq və uzun müddətdir üzərində çox çalışdığınız hər hansı bir layihənin bəhrəsini məhz bugün görəcəksiniz.
Sağlamlığınıza, xüsusilə qidalanmanıza diqqət ayırmaq özünüzə qulluq etmək üçün ideal gündür. Şəxsi həyatınızda isə sadəlik və sakitlik ön planda olacaq. Tərəf müqabilinizlə ortaq bir fəaliyyətlə məşğul olmaq aranızdakı ünsiyyəti möhkəmləndirəcək. Axşam saatlarında tək qalıb sakitcə düşüncələrinizi toplamaq beyninizə dincəlik gətirəcək. Tərəzi. Zərifliyə və balansa önəm verən tərəzilər, 22 iyun sizin üçün harmoniya axtarışında olduğunuz və gözəl enerjilərin ön plana çıxdığı bir gündür. Bugün ətrafınızdakı bütün fikir ayrılıqlarını həll edən, sevgi və sülh yaradan əsas vasitəçi məhz siz olacaqsınız. İş həyatınızda komanda işi sizə böyük uğur qazandıracaq, həmkarlarınızla birlikdə hərəkət etmək çox daha məhsuldar olacaq. Estetik hissləriniz bugün zirvədədir, özünüzə vaxt ayırmaq, alış-veriş etmək və ya sadəcə incəsənətlə məşğul olmaq ruhunuza çox oxşayacaq. Sevgi həyatınızda isə unudulmaz, romantik bir axşam sizi gözləyir. Günün sonunda özünüzü çox xoşbəxt, güvəndə, sevilən və daxilən tamamilə balansda hiss edəcəksiniz. Əqrəb. Ehtiraslı və güclü əqrəblər, 22 iyun sizin üçün əsl daxili transformasiya və qələbə günüdür. Daxilinizdəki sarsılmaz əzmkarlıq sayəsində bugün qarşınıza çıxan hər cür vəziyyəti asanlıqla öz xeyrinizə dəyişə biləcəksiniz. İntuisiyanız inanılmaz dərəcədə itidir, qərarlarınızı məhz bu daxili səsə güvənərək verin. İş yerində vacib addımlar atmaq, gələcək planları qaydaya salmaq üçün çox uğurlu vaxtdır. Şəxsi münasibətlərdə duyğularınızı gizlətməkdən vaz keçin, sevdiyiniz insana qarşı səmimi və tamamilə açıq olmaq aranızdakı bağları daha da dərinləşdirəcək. Bugün ruhunuzu qidalandıracaq hobbilərə vaxt ayırmaq daxili dünyanızı zənginləşdirəcək. Axşamı özünüzlə baş-başa, sakitlik içində keçirmək enerjinizi tam yeniləyəcək. Ox atan. Azadlıq sevər və hər zaman gələcəyə inamla baxan ox atanlar, 22 iyunda içinizdəki kəşf etmə arzusu zirvəyə çatacaq. Bugün rutin işlərdən uzaqlaşmaq, yeni nəsə öyrənmək və ya qısa bir gəzintiyə çıxmaq üçün əla fürsətlər yaranacaq. İş həyatınızda fərqli və yaradıcı bir perspektiv ortaya qoyaraq diqqətləri üzərinizə çəkəcəksiniz. Təhsil, yeni biliklər və ya uzaqdakı tanışlarla əlaqələrdə böyük şanslar sizi gözləyir. Əhvalınız olduqca yüksək və pozitivdir. Bu gözəl enerji ətrafınızdakı bütün insanlara da sirayət edəcək. Şəxsi həyatınızda isə əyləncəli və fərqli bir plan qurmaq münasibətinizə təravət gətirəcək. Açıq havada vaxt keçirmək ruhunuza möhtəşəm bir azadlıq və gümrahlıq bəxş edəcək. Oğlaq. Məqsədyönlü, zəhmətkeş və iradəli oğlaqlar, 22 iyun karyera və gələcək hədəflərinizin uğurla həyata keçəcəyi bir gündür. Sizin dayanmaq bilməyən əzminiz bugün özünü tam mənası ilə doğruldacaq. Uzun zamandır üzərində çalışdığınız bir işin uğurlu nəticəsini və ya maliyyə durumunuzla bağlı sevindirici bir xəbəri məhz bugün ala bilərsiniz. Lakin günün uğurlarına aludə olub sevdiklərinizi yaddan çıxarmayın, onların sizin isti sözlərinizə ehtiyacı var. Günün ikinci yarısında sevdiyiniz insanla və ya ailənizlə keçirəcəyiniz qısa, amma çox səmimi bir vaxt bütün iş yorğunluğunuzu alacaq. Günün sonunda əldə etdiyiniz nailiyyətlərlə arxaya söykənib haqlı olaraq qürur duyacaqsınız. Dolça. Yenilikçi, fərqli və orijinal dolçalar, 22 iyunda maraqlı fikirləriniz və qeyri-adi yanaşmalarınızla hər kəsi özünüzə heyran qoyacaqsınız. Bugün texnologiya, innovasiya və ya istənilən yeni layihələrlə bağlı işlərdə şans tamamilə sizdən yanadır. Dostlarınızla bir araya gəlib gələcək ideyaları həvəslə müzakirə etmək üçün çox məhsuldar zamandır. İş həyatınızda standart çərçivələrdən kənara çıxmaq sizə böyük təqdir qazandıracaq. Şəxsi həyatınızda azadlığınıza hörmət edən insanlarla ünsiyyət daha da istiləşəcək və dərinləşəcək. Gün boyu zehni olaraq çox aktiv olacağınız üçün axşam saatlarında texnologiyadan biraz uzaqlaşıb, təmiz havada gəzmək və zehninizi sakitləşdirmək sizə inanılmaz müsbət enerji verəcək. Balıq. Xəyalpərəst, həssas və mərhəmətli balıqlar, 22 iyun sizin üçün yaradıcılığın, daxili sülhün və mənəvi rahatlığın ön planda olduğu möhtəşəm bir gündür. Təxəyyülünüz bugün çox rəngarəngdir, incəsənət, musiqi və ya istənilən yaradıcı işlə məşğul olsanız, əla nəticələr əldə edəcəksiniz. İş həyatınızda qərarlarınızı alarkən intuisiyanıza sonuna qədər güvənin, çünki iç səsiniz sizi ən doğru istiqamətə yönləndirəcək. Münasibətlərdə olduqca romantik və sevgi dolu bir dövrdəsiniz.
Sevdiyiniz insanla dərin bir bağ qurar, duyğularınızı sərbəst və inamla ifadə edə bilərsiniz. Günün yorğunluğunu axşam saatlarında ilıq bir mühitdə dincələrək və daxili hüzurunuzu hiss edərək çıxarmaq enerjinizi tamamilə bərpa edəcək. Ulduzların sizə daim sevinç və uğur gətirməsi diləyi ilə növbəti ulduz falı proqnozunda görüşənədək. Sağ olun.